Əmək münasibətlərinə gəlir. Əmək münasibətlərində hansı məsələlərə diqqət etmək lazımdır? Müqavilənin bağlanması, şərtlərin dəyişdirilməsi, ona xitam verilməsi. Bax, bu cür qaydalar bugün artıq elektron formada da həyata keçirilə bilir və müəyyən bir ATS sistem yaradılıb, indi onun mahiyyəti barəsində danışacağıq. Qonağımız artıq burada. Bəli, qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi yanında Dövlət Əmək Müfəttişliyinin baş əmək müfəttişi Kamran Abbasovdur. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Sağ olun sizi Təlisərin studiyasında. Əmək müqaviləsi bildirişi ALT sistemi. Belə bir ALT sistem formalaşdırılıb. Onun mahiyyəti nədən ibarətdir? Mən belə başa düşürəm ki, həmin ALT sistemə daxil olan vətəndaşlar əmək müqaviləsi barəsində ətraflı məlumat toplaya biləcəklər və özünə aid olan məqamları və yaxud müqavilədə olan dəyişikliklər orada öz əksini tapacaqmı? Bəli. Vətəndaşlar işə götürənlə işçi arasında əmək müqaviləsi bağlandığı zaman onun bir nüsxəsi vətəndaşda işə götürəndə və digər nüsxəsi işçidə olur. Və bu əmək müqaviləsinin hüquqi qüvvəyə minməsi üçün onun mütləq qaydada əmək müqaviləsi bildirişləri ALT sisteminə işləmək lazımdır. İşə götürən tərəfindən həmin əmək müqaviləsinin məlumatları əmək müqaviləsi bildirişləri ALT sisteminə işləndiyi anda müqavilə hüquqi qüvvəyə minmiş sayılır. Bu ALT sistem 2014-cü ilin oktyabr ayında istifadəyə verilmişdir. Məqsədi ondan ibarətdir ki, ölkədə əmək münasibətlərinin məsələlərinin tənzimlənməsində, əmək bazarının dinamikasının nəzarətdə saxlanmasında, qeyri-rəsmi məşğulluğun qarşısının alınmasında bizə böyük dəstək olur bu sistem. Hal-hazırda sistemdə 1.5 milyondan çox müqavilə mövcuddur. Qeyd edim ki, əmək müqavilələrinin həmin ALT sistemə işlənməsinə görə işə götürən və ya onun səlahiyyətli nümayəndəsi məsuliyyət daşıyır. Bax, yəni, tutaq ki, daha konkret desək, bu ALT sistemə daxil olub. Həmin məlumatları necə əldə edəyim? Mən bir vətəndaşam, tutaq ki, işə götürənlə müqavilə imzalamışam. İndi hansı sayta girəm, nə cür o həyata keçirilir proseduru qaydası? İşçilər öz əmək müqaviləsi bildirişlərinin haqqında məlumatı sistemdən iki formada öyrənə bilərlər. Birincisi, etresosial.az portalı vasitəsilə, hansı ki, bu portal 2018-ci ildə istifadəyə verilibdir. Vətəndaşlar həmin portalda Nazirliyin sistemlərində onlar haqqında formalaşan məlumatları əldə edə bilərlər. Nazirliyə sorğular və yaxud da məktublar, müraciətlər ünvanlaya bilərlər. Həmin portal vasitəsilə Nazirliyin təqdim etdiyi bir çox elektron xidmətlərdən faydalana bilərlər. İkinci isə onlar sorğu göndərə bilərlər Dövlət Əmək Müfəttişliyi xidmətinə, 142 qaynar xəttinə və bu vasitə ilə də onlar həmin sistemdəki məlumatlarını əldə edə bilərlər. Yəni, sadəcə sorğu göndərmək, virtual formada bu sorğundan cavab dərhal gəlir, yoxsa bu hansı formada? Sorğu, yazılı kağız daşıyıcıdakı sorğu sözsüz ki, bizə çatır və biz ona cavab yazırıq. Lakin elektron portaldan istifadə etməklə onlar dərhal, real vaxt rejimində öz məlumatlarını əldə edə bilərlər. Həmsinin orada 130-dan çox bizim Nazirliyin göstərdiyi elektron xidmətlərdən yararlana bilərlər. Qonaqladı ki, bəs bu müqavilələrdə dəyişikliklər nə cür aparılır, faktı, bu hansı, nə cür formada, faktı, müqavilədə məni yeniliklər var və yaxud nələrsə çıxardıblar. Onlar burada bu ALT sistemdə öz əksini tapırmı? Əlbəttə, işə götürən və işçi arasında qarşılıqlı razılaşma əsasında müqavilə bağlandığı zaman və ya ona dəyişikliklər edildiyi zaman bu dərhal müqavilədə öz əksini tapmalıdır və həmin gün işə götürən və yaxud da onun nümayəndəsi tərəfindən sistemdə həmin dəyişikliklər əks olunmalıdır. Sistemə dəyişikliklər edilməzdən əvvəl təbii ki, əmək müqaviləsi kağız daşıyıcıda iki tərəfdən, həmişə götürən iki tərəfindən razılaşdırılır və məlumatlar dərhal sistemə daxil edilir. Dərhal sistemdədir. Yəni, sən açıq şəkildə girib saytdan həmin məlumatları rahat toplayabilir. Bəli, mütləq qaydada. Buna görə inzibati məsuliyyət daşıyır işə götürən. Bir də bugün nə dərəcədə işə götürənlər və yaxud da ki, əmək müqaviləsi bağlayan şəxslər, yəni işçilər bu haqda məlumatlıdırlar. Yəni, bugün sizin də yəqin ki, məni statistik göstərəcəyə maliksiniz. Nə dərəcədə bu ALT sistemindən yararlanırlar? Dövlət Əmək Müfəttişliyi xidməti daimi olaraq il ərzində ondan çox, bu il ərzində hal-hazırda 18 belə tədbir keçirilibdir. Biz işə götürənlərlə, işçilərlə görüşürük, onları maarifləndiririk. Müxtəlif kütləvi informasiya vasitələri vasitəsilə, sizin efir vasitəsilə onları daim məlumatlandırırıq. Çalışırıq ki, vətəndaşlarımız bütün müraciətlərini dərhal bizə versinlər və biz bu müraciətlərə vaxtında qanun çərçivəsində cavablar verək və yaxud da cavablandıra bilmədiyimiz hallarda onları müvafiq icra hakimiyyəti orqanlarına göndərək. Və bizim 142 qaynar xəttimiz hər daim vətəndaşların istifadəsinə açıqdır 24 saat. Bizim operatorlarımız dərhal onlara lazım olan köməkliyi göstərirlər.
Odur ki, hər hansı bir problem yaranırsa, qaynar xəttə müraciət edib, onu həll edə bilərsiniz və yaxud da ki, bu alt sistemin artıq formalaşması, bugün də təkmil formada olması məncə bu sayənin daha da təkmilləşdirilməsindən və inkişafından xəbər verir. Biz isə uğurlar arzu edirik. Çox sağ olun. Efir vasitəsilə biz işə götürənlərə bir müraciət daha etmək istəyirik. Bildiyiniz kimi, ölkə başçısının sərəncamına əsasən avqust ayında, sentyabrın 1-dən etibarən ölkədə minimal əmək haqqları 250 manata qədər qaldırılmışdır. Bununla əlaqədar biz avqust ayında işə götürənlərə müraciət etdik ki, onlar həm alt sistemdə, həm əmək müqaviləsilərində bu sərəncamın tələblərinə uyğunlaşdırsınlar. Çox çadır ki, əksər işə götürənlər bunu dərhal əməl etdilər, lakin bir daha xatırladıram ki, minimal əmək haqqını sistemdə və müqavilələrdə 250 manata çatdırmayan işə götürənlər tərəfindən bu icra olunsun dərhal. Bu, məncə, yaxşı bir çağırış idi və vacib bir çağırış idi. Çox sağ olun.